Şəxsən bu cür ittiham olunmaqla, bu cür ağır ittihamla 18, hələ 19 yaşı olmamış bir uşağı bu bizim ölkəmizə başucalığı gətirmir. Çox Ömərə mən dedim ki, bala bu fəaliyyətin dayandı. O fikirləri Axın Gənclər Hərəkatının rəhbəri və Vətəndaş Əmrəliyi Partiyasının üzvü olan Ömər Məmmədovun atası Elyar Məmmədov oğlunun həbsi ilə bağlı keçirilən mətbuat konfransında səsləndirib. Atasının sözlərinə görə oğlu yanvarın 24-də stomatoloji poliklinikadan çıxarkən saxlanılıb və mülki geyimli şəxslər tərəfindən tutularaq Daxili İşlər Nazirliyinin narkotiklərə qarşı mübarizə idarəsinə aparılıb. İstintaqın məlumatına görə onun üzərindən 6 qram heroin götürülüb. Gözlərindən idi. Yəni, çox xəbərdarlıq olunmuşdu. Oğluma yəni mütəşəkkil cinayətkarlığa qarşı idarədən mənə xəbərdarlıq olmuşdu ki, siyasi fəaliyyətini dayandırsın. Mən istəyirdim ki, bu bitsin artıq. Bunlar hamısı bitsin, o təhsili ilə məşğul olsun. Amma görünür, bunlar üçün bu məsələ daha lazım idi, nəyəsə görə bilmirəm. Azad olunmasını tələb edirlər. Buna görə atası deyir ki, oğlu narkotikdən istifadə etməyib. Ömərin vəkili Əlayev Həsanov ona qarşı irəli sürülən ittihamın siyasi məqsəd daşıdığını vurğulayır və bildirir ki, burada 12 ilə kimi azadlıqdan məhrum etmə cəzası da ola bilər. Məhkəmə qərarları bütün hallarda birmənalı şəkildə siyasi motivlərinin həbs olunmuş adamlar barədə obyektiv olmur, müstəqil olmur. Və Cinayət Məcəlləsinin 334.3-cü maddəsi ilə günahlandırılır. Yəni xüsusilə külli miqdarda bu narkotik vasitənin satış məqsədi ilə belə deyirlər ki, cəzdirmə, əldə etmə, cəzdirmə, qanunsuz mənbədə verilən ittiham odur. Ömər Məmmədov Facebook sosial şəbəkəsində siyasi aktivliyinə görə seçilən gənclərdən olub. O, sözü gedən sosial şəbəkədə məşhur AzTV-dən seçmələr səhifəsinə adminlik edib. Ömərin dostu olan Mehman Hüseynovun sözlərinə görə həmin səhifədə hakimiyyətin nöqsanlarını ələ salan karikaturalara və şərhlərə yer verilirdi. 2 ay bundan qabaq AzTV-dən seçmələr səhifəsində bir status görmüşdüm və orada elan olmuşdu ki, dəqiq yaddadır. Yəni, bugündən bu səhifənin admini artıq Ömər Məmmədov deyil. Yəni, bu 2 ay bundan qabaq olubdu. Və 2 ay keçib Ömər Məmmədov həbs edilir. Mən statistikalar, yəni biraz Facebookda Ömər Məmmədov çox tanıdığıma görə araşdırdım. Və qərara gəldim ki, yəni, bəlkə də Ömər Məmmədovun həbsində bir səbəb bu status da var idi. Yəni, həmin statusun olması idi. Çünki fikirləşirəm ki, deməli, 2 ay bundan qabaq o status yazılıbsa, deməli, əvvəl Ömər Məmmədov həmin səhifənin admini idi və bütün paylaşımlara... Mehman Hüseynov deyir ki, Ömər Məmmədovun həmin səhifənin admini olması barədə aidiyyatı qurumlarda məlumat olmadığından onun həbsi yazdığı statusdan sonraya təsadüf edir. Digər dostu Ülvi Həsənli isə Ömərə qarşı edilən hədəbə təzyiqlərdən danışır. Bir ay bundan əvvəldən deyirdi ki, artıq mənə müəyyən hədələr var. Hətta onu bir neçə dəfə bandaq ilə çağırdılar. Amma o burada yox idi, yəni ona görə gedə bilmirdi. Ailəsinə təzyiqlər var idi.